və o ayağa qalxıb ilk cümləsini nə deyəcəyini düşünmə qədər elan etmək istəyirəm ki, Araz müəllim həm ürək sözlərini danışacaq bizə, həm də Moskvada yaşayan həmyerlimiz professor Ələddin Allahverdiyevin təbrik məktubunu bizə çatdıracaq. Buyur. Hər birinizi salamlayıram öncə. Bəzən olur ki, alimlər mətni o qədər mürəkkəbləşdirir və sonra başlayır onun öz mürəkkəbləşdirdiyini təhlil edib izah etməyə. Amma Xadirə xanımın dili çox anlaşılandır və aşırəvəzgərdir. Siz onu Moskvadan da hiss edə bilirsiniz. Moskvada oturup burada Azərbaycan, həyə sapırda edəmişsiniz. Yəni, bir gün bu Moskvanın etirazı. Yox, hələdim mənim təbrik məktubu göndərimdir, onu ayrıca olmayacağım və çox vaxtınızı dalmaq istəyirəm. Allah buysa, kitabı okuyanda yenə də fikirlərimizi bildirərik. Buna yaratdım, mənim vasitəmlə bu təsirə təbrik məktubu göndərimdir. İstəyirəm onlar üçün nəzərinizi çatdırım. İstedadlı Alim Hadilə xanım Nəzərovanın Aşıqərəskər Yalancılığında Sufizm kitabının tərqiqlan mərasimini iştirakçıları. Örmətli dostlar, hər birinizi salamlayır, işlərinizdə uğurlar diləyir. Yəni, Ələskər möcüzələrlə dolu yaradıcılığının dərinliyinə, rəngarəng çalarına, poetik dəyərinə görə Azərbaycan Türk ədəbi ilk təzinəsində, İslam və təsəvvüq dünyasında mövvanə, yeni səmrə kimi duhalarla yanaşır, haqlı olaraq aşıq poeziyasının zirvəsi hesab edilən, cavan şümür, dini, təsəvvi, poetik duhadır. Aşıq Ələskər şəxsiyyətinə və yaradıcılığına verilən dəyərlərin onun tədqiqatı ilə məşğul olan bütün folklor şünaslarımız, Ələskər şünaslarımız tərəfindən bir mənalı olaraq etiraf, təsdiq və qəbul edilməsi bu yaradıcılığı sevən, başa düşən, üstülə onun sufi mahiyyətini dərindən anlayan hər kəs üçün şübhə doğurmayan tanınmaz bir təqdimdir. Nədə Ələskər poeziyası alnından Tanrının möhrü qoyduğu kamil insan təfəyyülünün, təfəkkürünün ifadə edən biləcəyi sirri, müəmmalı, sehri, gözəllik və nurla, hikmət və müdürlükliklə nəfəs alan möcüzəli bir şiir ünvanıdır. Bu ünvanın dərinliklərinə başvurduqca, hətta poeziyanı az çox bilən, onu sevən insan Ələskər qızasının düşüncə, bir tərzinin poetik fəlsəfi ifadəsini dövrük və başa düşmək qarşısında aciz qalır. Keçən əsrin birinci yarısında yaranıb bugünə qədər inkişaf edən Dədə Ələskər fonemini silver və doğru yaradıcılığının seyrini açmağa, təhlil və tədqiq etməyə yönələn Ələskər şünasıdır. Hələ də bu əzəmətli fərdinlərin qanmalarının sirlərini, xüsusilə onun ruhi mahiyyətini dövrük və tam aşkar edə bilməmişdir. İstedadlı alim Adilə Nəzərovanın bugün təqdimatı keçirilən Aşıq Ələskər yaradıcılığında sufizm monoqrafiyası bu sirlərin və ammaların bir isminin tədqiqatına açılmasına yönəlmişdir. Dədə Ələskər yaradıcılığına həsr olunan sambalcı tədqiqatlara, bu cümlədən özünün apardığı araşdırmalara əsaslanaraq, Adilə xanım haqlı olaraq Aşıq Ələskərin dədə etiketinə sözün əsr mənasında layiq olduğunu, onun haqq aşığı, sufi müşid, evliya kimi mənsub olduğu ali sufi mərtəbənin göstəricisi kimi qəbul etməyi deyilir. Mərrif düzgün olaraq Ələskər şiirinə sufi batıq çərçivəsindən yanaşmağı və onun köklərinin köç sufizmi ilə İslam və onun müqəddəs kitabı Quran-ı Kərim mətnəsində aktarmağı lazım edir. Adilə xanımın gəldiyi nəticələr göstərir ki, aşığın verdiyi şəxsiyyət olmağını və verdiyin texnologiyasını ilahiyyət və müqəddəslik məkanında Peyğəmbərlərə verilən ilahi və övrüyalara verilən dəvalə və şahidlərə verilən ilham yollarında aktarmaq lazımdır. Vəndir doğru olaraq Aşıq Ələskəri şairlikdən bir pillə yuxarı. İkinci əsrin məşhur mütəfəkkir şairi Türk dilində sufizm ədəbiyyatının ilk yaradıcılarından olan Əhməd Yəsəvi alimliyi ilə ölməz Türk təsəvvü filosofu şairi Yunus Əhməd şairliyini birləşdirən və bütövlükdə fəlsəfənin, poeziyanın, fikri və sənəti dini təriqəti özündə irtiba edən bir ulusal şəxsiyyət, övrüyə kimi təqdim edir. Hörmətli Adilə xanım kitabında gətirdiyi çox sayılı örnəklər vasitəsilə
sufi mərhələləri, şəriət, təriqət, mərifət və həqiqət tərcümələrinin və digər çox sayılı dini fəlsəfi dərdik anlayışların izahını edinik. Eyni zamanda adi oxucunun daha aydın başa düşəcəyi dərdik bu mistik dildə öz oxucusundan çatdırmağa nail ola bilmişdir. Nümunə üçün Adilə xanım insanın ruhi mənəvi saflaşmasını işarələyən sufi mərtəbələrin izahını Aşıq Ələsgərin gərək edəndir öz sufnamətinin iki bəndinin mütrələrində doğrula bilə bilməsini qeyd etmək istəyir. İstedadlı alim, şair Adilə Nəzərovanın Aşıq Ələsgər yaradıcılığında sufi monografiyasını Ələsgər şunaslıqda yeni bir söz dəyərli elmi sözdə kimi qiymətləndirmək olar. Əminəm bu əsər millərdə və şunaslığında önünə layiq yer tutacaq. Adilə xanıma Dədər Əsgər İlisinin hələ tam açılmamış mövzələrinin sirlərini, təhsilatını davam etdirməyə tövsiyə edir. Bu şərəfli yolda ona yeni yaradıcı uğurları artırlar. Hörmətlə Ələdi Xanlar Bey'i partiyaya başlayacağız. Çox sağ olsun ki, böyle mərzumiyidir, məktubdan, gözəl mərzumiyidir, bir qədər də zənginləşdirdir.